Artıq Xəzər rayonu Türkan qəsəbəsindən şikayətlərin ardı-arası kəsilmir. Türkanda insanların torpaqlarını Mollağa adlı şəxs saxta sənədlər düzəldərək satır. Növbəti şikayət göndərən şəxs Nisə xanım Nadirova qeyd edir ki, onun həyat yoldaşı 1994-cü ildən torpaq sahəsi alır. Zaman-zaman torpaqdan istifadə edir, ora yol çəkirlər, hətta möhürlü kiçik müəssisə də açırlar. Oğlu rəhmətə gedəndən sonra müsahibimizin başı qarışır. Bunu bilən Mollağa hərəkətə keçir və torpağı sürüşdürmə qaydasında sənədlərlə saxtalaşdıraraq başqa bir vəzifəli şəxsə satır. Daha ətraflı video müraciətdə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Nadirova Nisə xanım, Cəbrayıl qızı. 1949-cu ildə anadan olmuşam. Yoldaşım Nadirov Tofiq, Ağalı oğlu, 1942-ci ildə anadan olub. Onun haqqında Qaratəpədə torpaq var idi. Torpaq almışdı. Torpaqlarımızı zəft ediblər. Satıblar Fəzaif oğlu, Mollağa Fəzaif oğlu torpağı satıb yanındakı adamlarla, ətrafındakı adamlarla. Xahiş edirəm sizdən ki, mənim torpaqlarımı geri qaytarsın. Mənim zəhmət çəkib yoldaşım, oğlum burada əziyyət çəkib. Orada yol çəkiblər. Orada 21-dən bizim otağımız olub. Orada biz zəhmət çəkmişik, biz nə qədər qazanmışıq. Mənim dokumentlərim var. Mənim də yetimlərim var. Oğlum rəhmətə gedib 2017-ci ildən sonra hələ bir onlar gördülər ki, bir aydır rəhmətə getmişdi. Orucluq ayı idi. Eşitdim ki, torpaq satılıb. Hə, getdim ora, bura getdim, dedim. Kənd sovetinə getdim, mən Rahil əl vermədi, yaxın durmadı, çıxdı, getdi, qaçdı, gizləndi. Sonra ki, indi hələ adamlar, Mollağadındır, Mehmandır, bunlar satıblar, yiyiblər. Hələ bir neçə adam var, bunlar da demək istəmirəm, özləri hazırda aydınlaşacaq bu məsələ. Aydınlaşacaq ki, necə satıblar, necə yiyiblər, gəlsinlər, torpağımı geri qaytarsınlar. Gəlin biri danışaq. Torpaq hansı ərazidədir? Hansı rayonun ərazisidir? Əzizbəyov rayonu. Aha. İndiki Xəzər rayonu. İndiki Xəzər rayonu. Qaratəpə 1. Balaca uşaqdan da soruşsan ki, Türkanə girəndə Qaratəpə 1 harda durur? Deyəcək Aşurun fətəgəsi oğlumun adını daşıyırdı. Aşurun fətəgəsi. 10 dənə kamaz maşınlar ora yol çəkib. Torpaq doldurub. Həmin o adamları mən demişəm, gələcəklər. Lazım ki, biz zəhmət çəkmişik burada, yol çəkmişik. Onda heç ki, oraların sıxılığına yol yox idi. Kamaz maşınlarla 5 gün, 5 gecə kamazlar ora qum daşıyıb. İndi bir sualımız da var. Bu sənədləri, sizin adınız olan, sizin həyat yoldaşınızın adını olan sənədləri necə saxtalaşdırıblar ki, onlar digər adamlara bu torpağı satıblar? Orada dəniz qırağında bir prorab var. O bir nəfərlə, adını demirəm, özü bilir o adam, eşidəcək mənim səsimi. O bir nəfər saxta dokument düzəldib. Mənə laf, dayım Nəsirxan dayım, 96 yaşı var. Hamısını danışıb ki, necə düzəldib, necə satıb, kimlərlə satılıb, kimlər olub burada. Onların da, məsələn, sözünün lazım olsa, mən sizdən xahiş edirəm ki, Cənab Əliyev, İlham, ermənilərdən torpağı aldı, öz torpaqlarımızı aldı. Mən istəyirəm ki, bunlar da bir satanlar erməni kimi bir şeydirlər. Gəlsinlər, mənim də torpağımı gələ aytarsınlar. Məsələ ilə bağlı Xəzər rayonu icra hakimiyyətində şikayət etmişsiniz heç? Yox, Xəzər rayonu icra hakimiyyətində şikayət eləməmişəm. Bəs hara şikayət etmişsiniz? Hələ təzə başlamışam şikayət eləməyə. Nümayəndə var da, nümayəndə var, vüqar məlumdur. Ona şikayət eləmişəm ki, belə deyib, o həll edəcəyim. Bir sual da verim, bəs 2 ildir də sizin torpağınız zəbt olunur, düzdürmü? 2 ildir, 4 ildir. 4 ildir. 2017-ci il, fevral ayında satılıb torpaq. Bəs 4 il ərzində niyə müraciət eləmirdiniz? Xəstə idim, oğlum rəhmətə getdi, başım qarışıq idi, özüm də xəstə idim. Və əhvalım yox, ələ banisalarda ürəkmə stent qoymuşam 2 dənə. Borc edib qoymuşam. Mənim də uşaqlarımın, balalarım var, yetimləri var. Necə insaf elədilər onlar ki, aldılar, yiyirlər. Onlar yetimlər qalıb, hələ belə 3 dənə yetim qalıb duvar dibində. Xəzər rayon Türkan qəsəbəsi sakini Əmirov Vüqar Əhmədağoğlu, Nadirova Nisə xanım ananın, Cəbrayıl qızının səlahiyyətli nümayəndəsiyəm. Dövlət notariat kontorundan da etibarnamə verilib mənə. Buyurun.
Nisə xanım ananın bütün səlahiyyətlərini icra etməyə qanunla mən qanuni şəkildə onun səlahiyyətinin nümayəndəsiyəm Nisə xanım ananın. Sözü gedən əraziyə bir baxış keçirdik, orada çəkilişlər etdik. Həmin ərazi 20 hektardan yuxarıdır, yəni xanıma məxsus 20 hektardır. Xanımın həyat yoldaşı Nadirov Tofiqə məxsus 20 hektar yerdir. Onun sənədlərini də çəkiliş etdiniz. Orada sxem plan, hər bir, yəni 25 sot torpaq ayrı-ayrı adamların adına alınıb. Yəni yetəri qədər oranın mühürü var, oranın rəsmi sənədləri var. Həmin sənədləri də biz Xəzər rayon 1-ci polis bölməsindən tədqiqatdan gəlmişdilər, verdik. Bizə bildirdilər ki, oradan bizdən ərzə də aldılar. Bizə bildirdilər ki, hal-hazırda Xəzər rayon polis idarəsində istintaq gedir. Yəni lazım olan cəzaya çatacaq bunlar Mollağa, Məmmədov Mollağa Fəzayev oğlu və onun ətrafında olan bəzi Mollağanın killerləri. Mən bu günləri killer deməyimdə səbəb odur ki, Mollağanın məndə bacısı oğlu ilə danışanda sessiyası var. Orada bacısı oğlu deyir ki, qəsəbə sakininin adını çəkir, Elşən adlı qəsəbə sakininin adını çəkir ki, sən mənə pul verginən, mən bu torpağı dahi sənə satım, Elşəni gedim mən piçaqlayım, mən ora 5000 verim, bura 3000 verim, həmin sessiyası da məndə var, mən polisə də təqdim eləmişəm tədqiqatda. Elşən bunu bildirir, sonra da Mollağı ona deyir ki, həmin adamı flankez əmir verib onu qətlə yetirəcəklər. Bu nə kimi doğrudur? Bunlar üçün insan ölümü, qarışqa ölümüdür mü? Bu sənətləri biləndən sonra polis hansı istintaq hərəkətləri həyata keçirir? Mən heç bir, yəni birinci bölmədən istintaq əməli görmədim. Yəni ki, orada bildirdilər ki, ərzələr yığılıb, Xəzər rayon polis idarəsinə göndərilir. Şikayətçi də yetəri qədər var. Yəni tək Nisə xanım ana deyil, tək mənim qardaşım Əmirov Afər deyil. Yetəri qədər müraciətlər olunub. Yəni istintaqda araşdırma gedir. Amma heç bir nəticə də yoxdur, istintaqdan da heç bir xəbər yoxdur, mən araşdırma da görmürəm. Çünki Mollağa hər zaman bildirir ki, mənim Xəzər rayonunda heç kəs heç nə eləyə bilməz. Məndə olan məlumata görə 4 gün bundan öncə Mollağa artıq bu kütləvi şəkildə Türkiyənin torpaqlarını zəbt edib, saxta sənədlərlə ayrı-ayrı adamların əlindən alıb, saxta sənədlərlə satıb, indi ucay ondan da doymamış kimi Mollağaya məxsus 2 traktor var, bir Kamasu deyilən, bir K700, bir haradasa 5-6 Kamaz maşını var, 2-3 Şadman maşını var. Türkiyənin ucu torpaqlarını, dövlət, cənab prezident göstəriş verib ki, torpaq satmaq olmaz. Bu ucu bu hektarlarla satıb, sotlarla satıb torpaq. İndi maşın-maşının torpaqları qalayanda tutmuşlar maşını, aparmışlar Xəzər rayon polis idarəsində saxlamışlar traktorlarını, maşınlarını. Yəni, mollağa ucu hər nə düşən, hər nə sən Mollağa Məmmədov Fəzayev oğlu qadirdir. Hətta 10 il qaçaq olub Çeçenistanda Türkan kəndindən gedib, 10 ildən sonra Türkan kəndinə dönüb, hal-hazırda da onun əlinin altında məndə sübutlar var. Sübutları mən söykənib deyirəm. Mollağa adam öldürmək onun üçün heç nədir. Özü dediyi kimi Türkiyəndə dənizin qırağında Eldar İstirahət Mərkəzini işlədir. Hətta bir neçə ay bundan öncə biz 1-ci polis bölməsinə müraciət etmişdik. Orada bildirmişdik ki, onun Eldar İstirahət Mərkəzini Əli Yaradlı bir şəxsin adına keçirib, Afər Əmirovun, Telman Balayevin adına, demək Telman Balayevin adına salıb Afərin torpağını, Afər qardaşımdır, zəbt ediblər, satıb Telmana, sonra satıb, satandan sonra demək, biz müəyyən müxtəlif kanalların qarşısına çıxdıqdan sonra Telman Mollağa Məmmədova və Rahilə Həcrahil keçmiş icra nümayəndəsinin sədri hal-hazırda həbsdədir. Həmişə Mollağanın yanında idi. Ona gəlib Mollağanın obyektində Eldar İstirahət Mərkəzində bildirib ki, bəs Afər məndən şikayətlər edir. Əliyar Mollağanın adamı yazandır. O bildirib ki, mənə 500 manat verin. Mən Afərlə Vüqar qardaşlar Əmirovları həbsə atdırım. Bu nə kimi doğrudur? Biz də cənab prezidentimizə sığınırıq. Keçmiş Xəzər rayonunun deputatı Mehriban xanım, hazır ki, vicə prezidentimiz Mehriban xanım Əliyevə sığınırıq. Cənab nazirimiz Vilayət Eyvazova sığınırıq. Bir vətəndaş olaraq Kəmran Əliyev cənablarını sığınırıq.
sığınırıq və onlardan bizim təhlükəsizliyimizin təmin olunmasını xahiş edirik. Mənim ailə üzvlərimin təhlükəsizliyinin təmin olunmasını xahiş edirəm. Bu xanımın ailə üzvlərinin təhlükəsizliyinin təmin olunmasını xahiş edirəm. Mən bilirəm ki, mollağa nəyə istəsən qadirdir. Mollağa qaçaqdır, bir neçə dənə onun adına torpaqlar var, müxtəlif hər şeyi var mollağa. O necə qaçaq olub ki, təzə gəlib, hər şeyi var. Amma mən 50 ildir burada yaşayıram, mənim heç nəyim yoxdur. Çünki o qeyri-qanuni yollar ilə başqa-başqa işlərlə hər şeyi mənimsəyib, saxta sənədlərlə hər şeyə qadirdir. Türkiyənin Agroprom deyilən bağlarından tutub, həmin o sözü gedən Qaratəpə, mən ora qanlı təpə deyirəm, bütün çıxışlarımda demişəm, ora qanlı təpədir. Üç qardaş orada güllələnmişdir, onun ikisi qətlə yetirilib, birisi isə indi də yaralıdır. Bəhruz adlı şəxs, Zeynalovlar qardaşları. Bu nə kimi doğrudur? Burada niyə görə bizim səsimiz cənab prezidentimizə çatmır və mollağa və mollağanın ətrafındakilər lazımı cəzasını almır? Niyə görə mollağanın bütün müraciətləri Xəzər rayonuna, polis idarəsinə olan müraciətləri hamısı ört-bastır olunur? Türkiyəndə belə hadisə boş vermişdi, belə hal boş vermişdi. İki ananın adına, Türkiyən sakininin adına saxta sənəd çıxartmışdılar, ölüm kağızı çıxartmışdılar. Bunlar səsini eşitdirə bilmirdi cənab prezidentə. Sonra gedib Bakı şəhər prokurorluğuna, Respublika prokurorluğuna qarşısında çıxış etdilər, müxtəlif kanallarda səslərini çatdırdılar lazım orqanlara, sonra həmin adamlar həbsə getdi. Mən də xahiş edirəm ki, bu ananın səsini cənab prezidentimizə və lazımı aidiyyatı qurumlara çatdırsınlar. Bizim də təhlükəsizliyimizi təmin eləməsinə, mollağı kimi səxtəkarlar cəzaya həbs olunsun.